Salam əziz tələbələr, mən Hacıyeva Vəfa, Azərbaycan Texniki Universiteti nəzdində Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinin müəlliməsi sizinlə növbəti mühazirəmdə görüşürəm. Mənim bugünkü mühazirəm mövzu təqvim planı üzrə bir plan və 4 sualdan ibarət olacaq. Birinci sualım əmək hüququnun anlayışı, ikinci sual kollektiv müqavilə və saziş, üçüncü sual əmək müqaviləsinin anlayışı və ona xitam olunmasının əsasları və dördüncü sual iş vaxtı və istirahət vaxtı. Planımın birinci sualına keçmək istərdim. Əmək hüququnun anlayışı. Əmək hüququ milli hüququn aparıcı sahələrindən biri olub, işçi ilə işə götürən arasında muzla əmək münasibətlərini tənzimləyir. Azərbaycan Konstitusiyası ilə hər bir vətəndaş əmək müqaviləsini bağladığı andan əmək hüquq münasibətlərinin subyektinə çevrilir. Bildiyimizə görə ölkəmizdə əmək azaddır. Hər bir vətəndaş əmək fəaliyyətini və peşəsini seçməkdə sərbəstdir. Eyni zamanda Konstitusiyanın 35-ci maddəsinə əsasən ölkəmizdə məcburi əmək qadağandır. Vətəndaşlar öz əmək hüquqlarını aşağıdakı formada həyata keçirir. Əmək müqaviləsini bağlamaqla, seçkili vəzifələrə seçilməklə, şəxsi və özəl sahibkarlıq fəaliyyəti ilə və gənc mütəxəssislər təyinat üzrə işə göndərməklə. Əmək hüququ Azərbaycanın hüquq sistemində mühüm sahələrdəndir. Azərbaycan Respublikasının Konstitusiyası əmək hüququnun əsas və birinci mənbəsidir. Bildiyimizə görə, Konstitusiya ən yüksək hüquq qüvvəyə malik olub, qanunvericiliyin əsasını təşkil edir və bütün qanunlar və dövlət orqanlarının aktları məhz Konstitusiyaya müvafiq olaraq qəbul olunmalıdır. Belə ki, Konstitusiyanın 35-ci maddəsi əmək hüququ, 36-cı maddə tətil hüququ, 37-ci maddə istirahət hüququ, 38-ci maddə sosial təminat hüququ, 41-ci maddə sağlamlığın qorunması hüququ və s. maddələrdə əmək qanunvericiliyinin əsas mazmun və mahiyyəti müəyyən olunmuşdur. Əmək hüququnun digər mənbəsi 1999-cu il fevralın 1-dən qəbul edilmiş və iyulun 1-də qüvvəyə minən Əmək Məcəlləsidir. Əmək Məcəlləsi 13 bölmə 48 fəsil 317 maddədən ibarətdir. Əmək Məcəlləsi Respublika ərazisində əmək münasibətlərini tənzimləyən, hüquq normalarını sistemləşdirən və birləşdirən qanunvericilik aktıdır. Əmək Məcəlləsi iki hissədən ibarətdir, ümumi və xüsusi hissədən. Əmək Məcəlləsinin birinci bölməsi ümumi hissə, digər bölmələr isə xüsusi hissədən ibarətdir. Əmək hüququnun digər mənbələri qanunlar, Prezidentin fərman və sərəncamları, Nazirlər Kabinetinin qərar və sərəncamları, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, digər nazirliklərin və dövlət komitələrin normativ aktları əsas yer tutur. Planımın ikinci sualı üzrə kollektiv müqavilə və saziş. Əmək Məcəlləsinin 3-cü maddəsinə əsasən kollektiv müqavilə işə götürənlə Həmkarlar İttifaqı Təşkilatı və ya Əmək Kollektivi arasında bağlanan əmək, sosial-iqtisadi, məişət və digər münasibətləri tənzimləyən yazılı müqavilədir. Kollektiv müqavilənin bağlanmasında kollektiv danışıqlar aparmaq hüququ başlıca yer tutur. Kollektiv müqavilənin tərəfləri Həmkarlar İttifaqı Təşkilatıdır. Lakin elə məsələ vardır ki, Həmkarlar Təşkilatı İttifaqı yoxdur, onun əvəzinə əmək kollektivi çıxış edə bilər. Kollektiv müqavilə aşağıdakı məsələlər üzrə tərəflərin qarşılıqlı öhdəliyini müəyyən edir. Bunlar aşağıdakılardır. Birinci, əməyin ödənilməsi miqdarı və qaydalarını, pul mükafatlarının, müavinatların, əlavələrin və digər dövlət ödənişlərinin müəyyən olunması, İxtisas artırma, məşğulluq, qadr hazırlığı, əmək qiymətlərin artımı, inflyasiyanın səviyyəsi nəzərə alınmaqla əmək haqlarının tənzimləmə mexanizminin müəyyən olunması, iş vaxtı, istirahət vaxtı, məzuniyyət haqqında şərtlər, qadınlar və 18 yaşı tamam olmamış şəxslərin iş şəraitinin yüngülləşdirilməsi. Kollektiv müqavilə 1 ildən 3 ilə qədər müddətdə bağlanır və müqavilədə bağlandığı gündən qüvvəyə minir. Kollektiv saziş öz məzmununa və iştirakçıların sayına görə kollektiv müqavilədən fərqlənir. Belə ki, kollektiv saziş hüquqi akt olub, müəyyən peşə və sahə işçiləri
sahə işçiləri üçün əməyin ödənilməsi və əmək şəraitinin yaradılması, məşğulluq, sosial müdafiə üzrə öhdəlikləri müəyyən edir. Sazişin 3 növü var. Baş kollektiv saziş, sahə kollektiv saziş və xüsusi saziş. Baş kollektiv saziş müvafiq icra hakimiyyəti səlahiyyətlərini icra edən Nazirlər Kabineti və Həmkarlar İttifaqının Respublika Birliyi arasında bağlanır. Sahə kollektiv saziş Azərbaycan Respublikası Nazirlikləri, müəssisələri və şirkətlər ilə Həmkarlar İttifaqının peşə sahələri üzrə ittifaq arasında bağlanır. Xüsusi saziş yerli hakimiyyət orqanları ilə yerli hakimiyyət orqanları ilə Həmkarlar İttifaqı təşkilatının ərazi birlikləri arasında bağlanır. Bunu da qeyd etmək istərdim ki, kollektiv saziş tərəflərin razılığı əsasında yəni imzalanır və 1 ildən 3 ilə qədər müddətdə tərəflərdə 1 ildən 3 ilə qədər müddətdə imzalana bilər. Mənim növbəti sualım əmək müqaviləsinin anlayışı. Əmək müqaviləsi işçi ilə işə götürən arasında fərdi qaydada bağlanan, tərəflərin hüquq və vəzifələrini müəyyənləşdirən yazılı sənəddir. Əmək məcəlləsinin 42-ci maddəsinə əsasən 15 yaşı tamam olmuş hər bir vətəndaş əmək müqaviləsinin tərəfi kimi çıxış edə bilər. Lakin 14 yaşı tamam olmuş şəxslərə valideynlərin birinin razılığı və yaxud onları əvəz edən şəxsin razılığı ilə əmək müqaviləsinin tərəfi kimi çıxış edə bilər. Lakin yüngül işlərə cəlb olma şərti ilə. Əmək müqaviləsinin şərtləri iki növə bölünür. Qanunvericiliklə müəyyən olunmuş zəruri əsas şərtlər və tərəflərin qarşılıqlı razılığı əsasında müəyyən olunmuş əlavə şərtlər. Əsas zəruri şərtlər işçi və işə götürən haqqında ümumi məlumat, işçinin iş yeri vəzifəsi, müqavilənin müddəti qeyd olunmalıdır. Əlavə şərtlərdə isə əmək müqaviləsi bağlandığı andan qüvvəyə minə bilər. Bildiyimiz kimi, hər bir vətəndaş əmək hüququnu reallaşdırarkən mütləq şəkildə əmək müqaviləsini bağlamalıdır. Əmək müqaviləsi yazılı formada iki nüsxada rəsmiləşdirərək tərəflərin hər ikisində saxlanılmalıdır. Əmək məcəlləsinin 45-ci maddəsinə əsasən əmək müqaviləsi müddətli və müddətsiz, yəni müddətli 5 ilə qədər müddətə, müddətsiz isə əvvəlcədən müddəti göstərilməmək şərti ilə müəyyən oluna bilər. Eyni zamanda əmək müqaviləsi işçinin peşəkarlıq səviyyəsini və onun əmək funksiyasının fəaliyyətini yoxlamaq şərti ilə ona sınaq müddəti təyin etməklə müəyyən oluna bilər. Lakin sınaq müddətinin zamanı 3 aydan artıq olmamalıdır. Əmək müqaviləsi bağlanan zaman tələb olunan sənədlər aşağıdakılardır. Şəxsiyyəti təsdiq edən sənəd və ya pasport, əmək kitabçası, müvafiq təhsil və ixtisas haqqında sənəd, dövlət sosial sığorta haqqında şəhadətnamə, tibbi arayış əgər tələb olunarsa. İşçi əmək müqaviləsini bağladığı andan əmək hüquq münasibətlərinə daxil olur və tutduğu vəzifəni icra etmək hüququna malikdir. Lakin əmək müqaviləsi hüquq qüvvəyə minməyibsə, yəni qəbul olunmayıbsa, işə götürən fiziki şəxsləri bu və ya digər işlərə cəlb etmək hüququna malik deyil. Bu halda fiziki şəxslər 1000 manatdan 2000 manata qədər, vəzifəli şəxslər 3000 manatdan 5000 manata qədər, hüquqi şəxslər 20000 manatdan 25000 manata qədər manata qədər cərimələnirlər. Eyni zamanda bu hal 10 və ya daha artıq şəxsə tətbiq olunarsa, bu halda cinayət məsuliyyətinə cəlb oluna bilərlər. Belə ki, 3 ilədək azadlıqdan məhrum olma və ya 3000 manatdan 7000 manata qədər cərimələnə bilərlər.
Əmək müqaviləsinə xitam olunmasının ümumi və əlavə əsasları vardır. Ümumi əsaslar Əmək Məcəlləsinin 68-ci maddəsində göstərilmişdir. Bunlar aşağıdakılardır. Tərəflərdən birinin təşəbbüskarlığı olarsa, müqavilənin müddəti bitərsə, tərəflərin iradəsindən asılı olmayan hallarda və ya tərəflərin Əmək müqaviləsində qeyd etdiyi digər hallarda. Eyni zamanda Əmək Məcəlləsinin 70-ci maddəsinə əsasən işə götürən tərəfindən əmək müqaviləsinin xitam olunmasının əsasları göstərilmişdir. Bunlar aşağıdakılardır. Müəssisə ləğv edildikdə, işçilərin sayı və ya ştatlar ixtisara düşdükdə, işçinin peşəkarlıq səviyyəsi və ixtisasının müəyyən dərəcədə olmadıqda və ya ixtisasının tutduğu vəzifəyə uyğun gəlmədikdə, işçi əmək funksiyasını yerinə yetirərkən əmək müqaviləsində göstərilən öhdəlikləri lazımınca yerinə yetirə bilmədikdə, belə ki, bir gün üzürsüz səbəbdən işə gəlmədikdə, törətdiyi nöqsan nəticəsində mülkiyyətçiyə maddi ziyan vurduqda və eyni zamanda əmək müqaviləsində olan öhdəlikləri lazımınca yerinə yetirməyərək törətdiyi kobud səhvləri müəssisə tərəfindən ona intizam tənbih tədbirinin təqdim edilməsinə məhəl qoymayaraq yenidən 6 ay müddətində həmin səhvi təkrar edərsə. Lakin Əmək Məcəlləsinin 74-cü maddəsinə əsasən işçinin iradəsindən asılı olmayan hallarda da əmək müqaviləsinə xitam verilə bilər. Bunlar aşağıdakılardır. İşçi vəfat edərsə, fəaliyyət qabiliyyətsizliyi ilə 6 aydan çox müddətdə əmək funksiyasını yerinə yetirə bilməzsə, müəyyən müddətə azadlıqdan və ya ömürlük azadlıqdan məhrum edilərsə, məhkəmənin qanuna qüvvəyə minmiş hökmü ilə fəaliyyət qabiliyyətsizliyi təsdiq olunarsa. Mənim növbəti sualım, sonuncu sualım iş vaxtı və istirahət vaxtının anlayışı. İş vaxtı müddəti qanunla nəzərdə tutulmuş işçinin əmək funksiyasını yerinə yetirdiyi bir zamandır. Qanunvericilik iş vaxtının 3 növünü müəyyənləşdirilib. Müəssisədə, idarədə, təşkilatda həftəlik 40 saatlıq normal iş vaxtı, qısaldılmış iş vaxtı və natamam iş vaxtı. Qısaldılmış iş vaxtı işçilərin ayrı-ayrı kateqoriyalarına, onların yaşı, səhhəti və iş şəraiti ilə əlaqədar olaraq tərəflərin qarşılıqlı razılığı əsasında müəyyən olunur. Natamam iş vaxtı işə götürən tərəfindən, işçi ilə işə götürən arasında tərəflərin razılığı əsasında müəyyən olunur. Belə ki, işçinin iş şəraiti və fizioloji vəziyyəti eyni zamanda tabiçiliyində xroniki xəstəliyi olan uşağının olması ilə əlaqədar natamam iş vaxtı işə götürən tərəfindən işçiyə tətbiq oluna bilər. İstirahət vaxtının anlayışı Azərbaycan Respublikası Konstitusiyasının 37-ci maddəsinə əsasən hər bir Azərbaycan vətəndaşının istirahət hüququ vardır. İstirahət vaxtı təqvim vaxtının o hissəsi istirahət hüququ dedikdə təqvim vaxtının o hissəsi başa düşülür ki, işçi həmin fəaliyyəti həmin müddət ərzində əmək öhdəliklərini yerinə yetirilməsindən azaddır. Qanunvericiliyə görə istirahətin 4 növü var. Nahar və istirahət üçün verilən fasilə, bazar günləri, bayram günləri və məzuniyyət. Məzuniyyətin aşağıdakı növləri var. Əmək məzuniyyəti, qadınlara, uşağa qulluq üçün verilmiş sosial məzuniyyət, təhsil və elmi yaradıcılıqla fəaliyyət olmaq üçün verilmiş məzuniyyət və ödənişsiz məzuniyyət. Mənim bugünkü mühazirəm bitdi. Gələn mühazirələrdə görüşənə dək. Sağ olun uşaqlar.